Salam əziz şagirdlər, bugün mən sizə yenə birinci hissə kimya test toplusundan, kimya formuları üzrə hesablama bölməsindən, səhifə 15-də 52-dən 76-ya qədər testlərin izahını verəcəm. Birinci 52-ci testə deyir ki, H-xlor O, H-xloru, K-xloru, Ç-xloru, 4 sırası ilə azalan nədir? Burada qeyd etmişəm H-xlor O-nu, H-xloru, K-xloru, Ç-xloru, 4 azalan nədir? Turşunun 1 molda olan xlorun kütləsi dəyişmir, çünki hamısında 1 mol xlor var, kütlə dəyişməyibdir. Oksigenin kütlə payını tapmaqdan ötürü biz oksigenin indeksini digər elementlərin indekslər cəminə bölürük. Yəni 1-i bölürəm 2-yə 0,5 edir. Burada 2-ni bölürəm digər cəminə 2-yə 1 edir. Burada 3-ü 2-yə bölürəm 1,5. Burada 4-ü 2-yə bölürəm 2. Baxıram ki, burada kütlə arta-arta gedir, azalmır. Üçüncü hidrogenin kütlə payı deyirsə, hidrogenin kütlə payını tapmaqda ötürü hidrogenin indeksini digər elementlərin indeksləri cəminə bölürəm. 1-i bölürəm 2-yə, burada 1-i bölürəm 3-ə və 1-i bölürəm 4-ə, 1-i bölürəm 5-ə. Top cavablar burada 0,5, 0,3, 0,25, 0,2. Gördük ki, hidrogenin kütlə payı nə ilədə? Azala-azala getdi. Sizdən də azalanı soruşurdu. Yenə həllini bütün formada göstərdim. Azalanı soruşurdu. Burada azalır. Yalnız hidrogenin kütlə payı. Yalnız C variantını 52-də götürürsünüz. Cavabınız C-dir. Tərkibində karbonun kütlə payı 75% olarsa, karbohidrogenin sadə formunu çıxar. Bunu necə çıxardı? Formunu çıxartmaqda ötürü karbohidrogen adı üstündədir. Yəni karbon və hidrogendən ibarətdir. Karbonun faizini 75-dir. Altında 75 qeyd etmişəm. Maddə tam halda 100% olur. 100%-in 75-i karbona getdirsə, artıq 25-i hidrogenindir. Hidrogenin altında 25 qeyd edirəm. Formul çıxartma qaydamız belədir ki, hərənin faizini öz ayırına bölürəm. Yəni 75-i karbon ayırına testə verib 12-yə bölürəm, 25-i hidrogen ayırı 1-ə bölürəm. Baxıram məxrəclərə 1-i 12, 1-i 1-dir. Hansı məxrəc böyüksə, hər iki kəsri həmin rəqəmə vururam. 12 1-dən böyük olduğuna görə bu kəsri də 12-yə, bu kəsri də 12-yə vururam. 12-12-lə gedir 75 qalır. 25-i də 12-yə vururam. 75-lə 25-i ixtisar gedir 3/12, 3-lə 12 ixtisar gedir 1/4, yəni karbondan 1, hidrogendən 4. Maddənin formulu H4 olur, 53-də olur A variantında. 54-də molekulanın atom sayı deyir. Neon, azot, hidrogen, sulfit, hidrogen, xlorid, karbon, monoksid deyirsə, birinci bunların formunu yazmağa bilməliyik. Neon 1 atomlu qazdır, azot N2 2 atomlu qazdır, hidrogen, sulfit, H2S-dir, hidrogen, xlorid, H-xlor yazılır, karbon, monoksid, CO yazılır. Bunların atomların sayı neon 1 atomludur, azot 2 atomlu, H2S 3 atomlu, H-xlor 2 atomlu, CO 2 atomludur. Və sizə testə deyir ki, molekulda atomların sayı eyni olsun. Eyni olan azot, H-xlor, CO-dur. Və sizə testə deyir ki, mürəkkəb maddə və bəsit maddəni tap. Z bəsitdir. Bəsit isə Z-ə siz nə yazmalısınız? Azota yazmalısınız. Çünki bəsit maddə bir element atomdan ibarət olur. Deməli, biz Z-ə yazırıq azotu. Və X, Y mürəkkəb maddələrdir. 2 atomludur. X-ə H-xloru, Y-ə də CO-nu yazırıq. Çünki 2 atomludur və mürəkkəb maddələrdir. Cavabımız olur A variantında. 54-cü testdə cavab A variantındadır. 55-də oksidində metalın kütləsinin, oksigenin kütləsinin asılı qrafiki verilmişdir. Baxırıq ki, Z, Y, X-dir. Hər birində deməli, hər birində oksigenin kütləsi sabit 16-dır. Sabit 16 o deməkdir ki, orada birləşmənin hamısında bir dənə oksigen var. Və baxırıq ki, Z, Y, X-də qrafikin istiqamətinə baxırıq metala doğru. Z-in metala doğru yaxınlaşdıqca bu demək ki, burada metalın kütləsi daha çoxdur. Y orta kütlədir, X isə daha az kütlədir. Onda biz kütlələrə görə buradan yerləşdiririk. Z kalsium oksiddir. Z-ə kalsium oksid yazırıq, çünki kalsium ayrı böyükdür. Y-ə magneziyum oksid yazırıq, çünki ayrı ortadır. X-ə də litium oksidi yazırıq, çünki litiumun kütləsi ən kiçikdir. Yəni, istiqamətə baxırsınız da, Z-də görürsünüz, metala daha yaxındır, daha kütlə daha çoxdur. Onda cavabınız olur Y variantında. 56-cı testdə kubrim XS birləşməsində kükürdün kütlə payı 20%-dirsə, bunu belə həll edirik ki, kuprium XS birləşməsini yazırıq. Deyir ki, burada kükürdün faizi 20-dirsə, biz kükürdün altına 20 yazırıq. Maddə tam halda bildiyimiz kimi 100% olur. 100-in 20-si kükürdə getdirsə, artıq 80-i
X-dədir, kupriumdadır. Bax, belə xətlərlə göstərirəm də hərənin faizini. Tənasibim artıq hazırdır. Kuprium 64 dairi, X-ə vururam, yazıram 64 X-ə 80-dir. Kükürtdəki 32-dir də ayrını bilirik. 32-yə də 20-dir. Buradan X-i həll edirəm, tapıram 2. Və bu tənasibdə 64 buradan x-i tapmaqdan ötürü 64x bərabərdir 80 vur 32 böl 20 tənasibi həll edirəm və nəticədə x-i tapıram ki 2-dir. X-i 2 tapanda kuprium xs birləşməsində x-in yerinə 2 qoyuram, olur kuprium 2s birləşməsi. Sizdən indi a yerini soruşursa, mis 64 2-yə vuram 128, çünki 32-dir bir dənədir. Topluyuram 160. Deməli a yeri 160-dır, x-in də qiyməti 2-dir. O da hansı variantdadır? Gördüyünüz kimi D variantındadır. Keçdik 57-ci testə, yenə eyni qayda ilə gedirik. Karbon XH4 birləşməsini veribdir. Yazıram karbon XH4 birləşməsini və bu birləşmədə karbon kütlə payı 75 deyirsə, karbon altına 75 yazıram. Maddə tam halda 100% olur. 100-ün 75-i karbonundursa, artıq 100-dən 75-i çıxıram, hidrogenə 25% qalır. Buradan formulu çıxartmaq qaydasından istifadə edirəm. Karbon ayrı 12-dir, 12-ni x-ə vuram, yazıram 12x-ə 75%-dirsə, hidrogen 1-dir, 4-ə vuram, 4-ə də 25-dir. Və buradan x-ı tapıram, 12x-ı tapmaq da 75-i 4-ə vurub, 25-ə bölüb, x-ı tapıram ki 1-dir. X 1-dirsə, deməli maddənin formulu CH4-dür. CH4-sə ayrını tapıram, 12-ni, karbon 12-dir, üstünə 4 gəlirəm, ayrını tapıram 16, cavabımız eləyir 57-də. Y variantında. 58-ci testdə isə artıq qrafikin üstündə göstərmişəm. X-in Y-ə nisbəti deyirsə, burada 7-ni 2-yə bölürəm, 3.5-dir. Burada 7-ni 3-yə bölürəm, 2.3-dir. Burada 21-i 8-ə bölürəm. O da eləyir 2.6 eləyir. İndi sənə deyir ki, hansı böyükdür? 1 böyük olur 3-dən, o da böyük olur 2-dən. Cavabımız olur C variantında. 59-cu testdə isə birləşmələri veribdir. O birləşmələri burada həllini göstərirəm. Kalium 2SO3, natrium 2SO3, kalsium SO3 birləşməsində deyir metala cəmi 40% düşürsə. Onda metalları belə ayırdım. Ayrıram və bütün metalların altına 40% yazıram. Maddə tam halda 100% olur. 100-ün 40-ı kalium, natrium, kalsium undursa, deməli 60-ı da SO3-ün payına düşür. SO3-ün bir dənəsinin emerini tapıram. SO3, kükürt 32, oksigen 16-ını 3-ə vuram, 48-80-dir emeri. Bir dənə SO3 80-dir. Burada 3 dənə SO3 olduğuna görə 3-ü 80-ə vuram, 240 edir. 240 obş SO3-ün kütləsidir. Ona pəs neçə faiz düşmüşdür SO3-ü? 60. Yazıram 240-ı 60. İndi mən kükürdün faizini tapmalıyam. Burada 3 dənə kükürt var və bir dənə kükürt 32-sə 32-ni 3-ə vuram 96. Gətirir bura 96 faizin altına x yazır və x-i tapıram edir 24. Deməli, siz SO3 birləşməsində, yəni kükürt oksigen olanda cəmi 60% tapmışdınız. 60%-ni tapdınız ki, 24-ü kükürdündür. Gətirib kükürdə 24 yazıram. 60-dan 24 çıxanda 36-sı isə oksigenə qalır. Deməli, 60-ın 24%-i kükürdün, o 36%-i oksigenin imiş. Onda testdə tapırsınız, 24% kükürdün eləyir, 36% isə oksigenin eləyir. O da olur 59-da, 1 və 5-də. Yenə keçirəm 60-cı testdə. 60-cı testdə də eyni qayda ilədir. Yenə yazıram alüminium ki, bu 3 maddənin 3-ünü də yazıram və sizə orada deyir ki, metalların kütləsi 40-dırsa, metalları ayırıram turşu qalığından, metalların altına faiz 40 yazıram. Maddə tam halda 100 olur, 100-ün 40-ı metallara getdirsə, 60-ı da qalır SO4-ün, cəmi SO4-ün payına. SO4-ün bir dənəsinin emerini tapıram. SO4-ün emerini tapıram. 32, oksigen də 16-ın 4-də 64 topladım 96. Amma burada 3, 4, 5, 5 dənə SO4 var. Onda 96-ını 5-ə vuram 480. 480-ə neçə faiz qalmışdı? 60% qalmışdı. İndi kükürtlərin faizini tapım. 3 kükürt burada, 4, 5. 5 dənə kükürt var. Bir dənə kükürt 32-dir, 5 dənə kükürt 160 eləyir. 160-ı x-dir. X-i tapıram 20. Deməli, kükürt oksigen birləşməsən cəmi 60%
düşürdü. 60'ın 20'si kükürdə getdi və oksigenə nə qədər qaldı? 40 qaldı. Demək kükürd 20, oksigen isə 40 imiş birləşmədə. Və onu testdə tapıram. Bu da eləyir. Demək 20 və 40 deyirsə, kükürd 20 tapdım, oksigenə də 40 tapdım, o da olur. 20 ilə 40 deyirsə, 3 ilə 6 da olur. 61-ci testdə kuprimi oksid birləşməsinin də misin kütlə payını tapın deyəndə bunu necə tapırıq? Kuprim oksid birləşməsini yazırıq. Kütlə 1-ci maddənin emerini tapırıq. 64 üstəgəl 16. Mis 64 oksigen 16 tapdım 80. Misin kütlə payını soruşursa misin kütləsini ümumi tapdığım cavaba bölüb 100-ə vururam eləyir 80%. 62-ci testdə də yenə kuprim oksid birləşməsi oksigenin kütlə payını soruşur. Yenə eyni qaydana kuprim oksidi yazıb emerini tapıram. Kuprim 64, oksigen 16 topladım, 80 elədi. Oksigenin kütlə payı deyirsə, burada təyində oksigeni ümumi cavaba bölüb 100-ə vururam, 20% eləyir. 63-cü testdə isə alüminium CH3 birləşməsində kükürdün kütlə payını hesabla deyir. Yenə eyni qayda ilə hesablayıram. Alüminium 2H3 birləşməsini yazıram, emerini tapıram. Alüminium 27-dir, 2-yə vururam. Kükürd 32-dir, 3-yə vururam və toplayıram 150 eləyir. Və burada kükürdün kütlə payı deyirsə, kükürd, obşi kükürdü götürürəm. 96-nı ümumi cavab 150-yə bölüb 100-ə vururam, 64% eləyir. 64-cü testdə isə magnezium oksidin də oksigenin kütlə payını deyirsə, mən magnezium oksidi yazıram, emerini hesablayıram, magnezium 24, oksigen 1, oksigen 16 tapılıram, 40 eləyir. Oksigenin kütlə payını tapmaqdadır, oksigen 16-nı ümumi cavab 40-a bölüb 100-ə vururam, o da 40% eləyir. 65-ci testdə getdim, kalsium və natriumu veribdi, 20-40, bunu belə tapaq da. Kalsium, natrium. Görürük, atomları eynidir. Biz bilirik ki, kalsium bir dənə olanda kütləsi neçə, bir atom onda neçə olur? 40 olur. Amma burada 20 veribdir. Deməli, bu atomun yarısıymış, 0,5-dir. N-nə bərabərdirsə, bu 0,5-dirsə, bu da 0,5-dir. Bu 0,5-dirsə, deməli, natriumun yarısını götürməlisiniz də. Natrium 23-dirsə, yarısını götürürsünüz, 23-ün yarısı da 11,5, x-im 11,5 eləyir. Keçirəm 66-cı testdə. Kalsiumu 20 veribdi və atomları bərabər olduğunu görürəm. Və görürəm ki, kalsium bir dənə olanda kütləsi neçədir? Ayrı, 40-dır. Amma burada sənə 20 veribdi. 40-20-nin yarısıdır da. Deməli, burada N 0,5-dir. N 0,5-dir, burada da 0,5-dir. Onda magnezyumun yarısını götürürsünüz, eləyir 24. X olur 20, yox, magnezyumun yarısı 24-ün yarısını götürürsən, X edir 12. 67-ci testdə kristal hidratı qızırdıqda deyirsə, həllini yazıram, göstərəm sizə. Deməli, kristal hidratı yazıram, bunu qızdıranda alüminium 2SO4, 3, bir dən vurmanı plus kimi heç nə dəyişmir. Bir dən vurmanı plusa çevirib, XH2O yazıram. 27.9 bunu veribdi. Deyir ki, qızdıranda 10.8 su alındı. Gətirib suyun üzərinə 10.8 yazıram. Belə məsələləri həll edəndə görəm ki, 27.9-un altında da X var. 10.8-in altında X var da. Burada biraz bizə çətinlik törədər. Əgər bunlara görə hesablasam. Onda nə edirsiniz? 27.9-dan 10.8-i çıxıb, alüminium sulfatının üzərinə yazırsınız. Deyir 17.1. 17.1-in altına öz ayırını yazıram. 342. Suyun altına suyun ayırı yazılır. Kütlənin altına ayırı yazılır. Su 18-i x-a vurub yazıram 18x. Bununla işləmirəm daha. Çünki bu böyük rəqəmdir. Bu biraz mənə problem yaradar. Tənasibim belə olur da. 17.1-də 10.8-i, 342-də 18x-dir. Buradan həll eləyirəm və tənasibdə 18x-i tapmaqda öndürüb bu rəqəmi buna vurub buna bölürəm. Və axırda 18-ə bölüb cavabı tapıram 12 və yaxud 17.1 342-nə ixtisar edib 20 qalır. 10.8 18-nə ixtisar edəndə 0.6 qalır. 0.6-nı 20-yə vuranda 12 eləyir. X-im eləyir 12. Deməli, X-in yerində 12 olmalıymış. Keçirəm 68-ci testdə. 68-ci testdə də yenə eyni qayda ilə birləşməni qızdırırıq. Yazmışam yenə onu da. Natrium, yod, XH2-on qızdıranda bir dənə vurmanı plusa çevirəm. Dəyişən heç nə yoxdur. 9.3 bunun kütləsidir. Üstündə qeyd edirəm. 7.5 natrium, yodun kütləsidir. Üzərində qeyd edirəm. Yenə bununla işləmirəm. Bu, böyük rəqəm olur. Kristal hidrat da biraz bir hesablama çox vaxt aparır. Natrium, yodun altına natrium, yodun emerini yazıram. 150. Su qramla olduğuna görə qramın altına emer yazılır. 18-i mütləq x-a vurub yazmalıyam.
Tənasibim olur 7.5-də, 1.8-də, 150-də 18x-dir. 7.5 150-nə ixtisar edir 20 qalır. 1.8 18-nə ixtisar edir 10 qalır və x-i oradan tapıram. X bərabərdir 2. Və yaxud belə də eləyə bilərsiniz ki, 150-ni 1.8-ə vurub 7.5-ə bölüb, sonra axırda 18-ə bölərsiniz. Amma bilmək lazım ki, qəbul imtahanlarında vaxt sürətli getdiyinə görə kəsirlər ixtisardan istifadə etmək lazımdır. Yenə deyirəm, 150-ni 7.5-ə bölürəm 20 qalır. 18 1.8-nə ixtisar edir 10 qalır və 20-ni 10-a böləndə 2, x-in bərabərdir 2 olur. 69-cu testdə isə litium 3x birləşməsi və ferum x birləşməsi veribdir. Məsələn, həllini görürsünüz. İndi keçirik onu həll etməyə və birləşmələri yazmışam. Litium 3x birləşməsi və ferum x birləşməsi yazmışam. Və sənə deyir ki, bu litium 3x birləşməsində x-in kütlə payı 40-dır. Gətirib x-in altına 40 yazıram. Maddə tam halda 100 olur. 100-ün 40-ı x-ə getdisə 60-ı da litiumun payına düşür. İndi həll edirəm. Litiumun ayrını sizə veribdir 7. 3 dənə litium olduğuna görə litiumu yenə 21 yazıram. 21-i 60%-dir, x-ə də 40-dır. Və buradan x-i tapıram. 21-i 40-a vurub 60-a bölürəm. X-i tapdım 14. İndi ferum x birləşməsinə gətirib yerinə qoyuram. Dəmir 56-dır, x-i də 14 tapdım. Gətirdim, yerinə qoydum. 70 elədim ayrı. İndi sizə burada z-i soruşur. Z-də ki, x-in kütlə payıdır. Məsələdə görürsünüz. Bax, deyir ki, z-i tap. Z nəyindir? Ferum x-də x-in kütlə payı. X-in kütlə payını tapmaqdan önce x-i 14 tapmışdım. Həmin 14-ü bölürəm. Ümumi cavab 70-ə vuram 100-ə eləyir 20%. Getdi 70-ci testdə x, y, o 3 birləşməsinin nisbi molekul kütləsini hesabla. Bunları da sizə veribdir. Mən də onu yazıram. X, y, o 3 birləşməsi. X-in oksigenə kütlə olan nisbəti 5/6, y-in oksigenə görə olan kütlə nisbəti 2/3-dür. Siz bu birləşmədə oksigenin kütləsinə baxırsınız. Burada 3 dənə oksigen verib. 1 oksigen 16-dır. 16-nı 3-ə vuranda 48 eləyir. Amma burada oksigeni sənə 6 veribdir. Yəni XO-da X-in oksigeni olan kütlə nisbətini sənə 5/6 veribdir. Düzdürmü? 5/6. Amma oksigen 48 olmalıdır. Mən burada oksigeni 48-ə tamamlamaqdan ötürü neçəyə vurmalıyam? 6-nı 8-ə vursam 48 eləyir. Bax, buna tamamlamalıyam. Bunu 8-ə vurdumsa, yuxarıdakı X-in kütləsində 8-ə vuram. 5-i 8-ə vuram 40. Deməli, X-in kütləsi 40 imiş. Gətirib bunun altına yazdım 40. Oksigen də 48 idi bu yerində. İndi Y-in oksigeni olan nisbətini 2/3 veribdir, düzdür mü? Oksigenin kütləsi 48-dir. Sən burada oksigeni 48-ə tamamlamalısan. Oksigen 3-dür, 16-ya vursam 48-dir. Bunu 16-ya vurdumsa, artıq yuxarını da 16-ya vurmalıyam. Burada bir dənə səhv olmuşam. Yuxarıda da 16-ya vurmalıyam. 2-ni 16-ya vuranda neçə eləyəsi? 32. Deməli, siz Y-i 32 tapdınız. Gətirib bir dənə Y-i 32 də yazırsam. Emeri tapdıyanda 40 üstəcə 32 üstəcə 48 eləyir 120. 71-ci testin cavabı 120-dir. Keçirəm 71-ci testə. 71-ci testə eyni olsa da yenə həll eləyirəm. X, Y, O, 3 birləşməsinin nisbi molekul kütləsini hesabla deyəndə yenə yazıram. X, Y, O, 3 yazıram. X-in oksigeni olan kütlə nisbətini 4/3 veribdir. Burada oksigenin kütləsi bax neçə görürsünüz. Bir dənə oksigen 16, 3-ə 48. Amma burada 3 veribdir. 48-ə tamamlamaqdan ötürü oksigen 16-ya vurmalıyam. Bunu 16-ya vurdumsa, onda yuxarıda 16-ya vuram. Demək, x-in kütləsi 4/16. Neçə eləyir? 64. Gətirib x-in altına 64 yazıram. İndi tapıram o birini. Y-kon nisbətini 2/3 veribdir. Düzdürmü sizə? Oksigen neçə verib? 3. Amma oksigen 48-dir. 48-də tamamlamaqdan ötürü 16-ya vurmalıyam. Bunu 16-ya vurdumsa, kəsirin yuxarısında 16-ya vuram. Demək, bunlar ixtisar gedib ki, 2/3 qalıbdır. 16-ya vuranda 2-ni 16-ya vuranda neçə eləyir? 32. Gətirib Y-in yerinə də 32 yazıram. 64 üstəcə 32 plus 48 emerini tapıram. 144 eləyir. Keçirəm 72-ci testə. 72-ci testdə kuprium 2x birləşməsi və kuprium y birləşməsində misin kütlə paylarını veribdir. Onu da həll edirəm. Kuprium 2x birləşməsində birinci kütlə pay tapmaqdan da emeri tapmaq lazımdır. Kuprium 64-ü 2-yə vuram 128. Bunda x emeri 128 plus x-dir. Bunun emeri isə 64 plus y-dir. Burada misin faizini tapmaqdan ötürü 128-i vururam 100-ə, bölürəm 128 plus x-ə. Bərabərdir a. Orada da a-ya bərabər deyir. Burada da misin faizini tapmaqdan ötürü 64-ü bölürəm 64 plus y vururam 100-ə a. Bunlar a, a-dırsa bu demək ki, bunlar bərabərdir. Bərabərləşdirəm hər iki kəsri. Bu kəsrinin sürətlərini ixtisara aparan eləyir 2. Burada 2 qalır, burada 1 qalır.
sadələşdirirəm sizin üçün. İndi hər deyirəm, ikini vururam 64 plus y-ə, biri də vururam 128 plus x-ə. Buradan həll edib 2y bərabər x tapıram. Demək, x 2y imiş. İndi sizdən qutarmadı axı. Deyək ki, x, y-2 birləşməsi. İndi x, y-2 birləşməsinin emerini tapıram. Mən x, 2y bayağı tapdım. Gətirib yerinə qoyuram 2y. Burada da y, 2 dənədə olur 2y. Toplayıram, emer olur 4y. Nəyin kütlə payını soruşurdu bizdən? X-in. X 2y-dir. Həmin 2y-i bölürəm, ümumi cavab 4y-ə vururam, 150% eləyir. Demək, 72-ci testin cavabı olur 50%. 73-cü test eyni qayda ilə də keçirəm 74-cü testə. 74-cü testdə mənə verildi x2, y4 birləşməsinin kütləsi 8-dir. Yazıram x2, y4 bərabərdir 8. Bunu həll edirəm. 2x plus 4y 8-ə bərabərdir. Tənasib quram. 2x plus 4y 8-ə bərabərdir. Və sizə testdə deyir ki, x-in kütləsi 6-dır. X də burada neçə dənədir? 2 dənədir. Yəni 2x də 6-dır. Bunu sadələşdirirəm. Bax, bu yuxarının hamısını 2-yə bölürəm. 2-yə böləndə x plus 2y, burada da 4 qalır. Burada da 2x-dən 6. Burada həll edirəm 4 vur 2x 8, 6 vur x, altında 2y-ə vurdum. Bunu həllədim, x-i tapdım 6y. X-i 6y tapdım. Yenə qutarmır. Testdə sənə deyir ki, x3, y8 52-yə bərabərdir. x3, y8 52-yə bərabər edirəm. y-i bayaq neçə tapmış? x-i neçə tapmışdım? 6 tapmışdım da. 6y tapmışdım. Burada 3 dənə olduğuna görə 6-nı 3-ə vururam. 18y, burada da 8y bərabər 52-yə. 26y, 52y bərabər 2-yə. y-i 2 tapdım. Yenə əl çəkmir. Deyir ki, x3, y8-də y-in kütləsini tap. y 2-dir. Burada 8-dən y olduğuna görə 8-i 2-yə vururam. 16. Cavabımız olur 16. 75-ci testdə isə kütlə, oksigenin kütlə payını tap deyəndə, burada necə tapırsınız? Oksigenin kütlə payı deyəndə bir-bir maddələrin emerini tapıram da. 32-nə 32-ni toplayıram 64. Oksigenin kütlə payını tapmaq üçün oksigenin kütləsini ümumi cavaba bölüb 100-ə vururam 50. Bu getdi 50%-in qabağına, yəni 3-ə getdi. Kalsium karbonatın emerini tapıram 40, üstəcə 12, plus 16-nı 3-ə vurdum 48, 100. Oksigenin kütlə payını tapmaqdan ötürü 48-i bölürəm 100-ə vururam 100-ə 48. Bu getdi 2-nin qabağına. Magnezium oksiddə 24, üstəcə 16, 40 edir. Oksigenin kütlə payını tapmaqdan ötürü 16-nı bölürəm 40-a vururam 100-ə 40 edir. Bu da getdi 1-in qabağına. Suda emeri 18-dir. Oksigenin kütlə payını tapmaqdan ötürü 16-nı bölürəm 18-ə vururam 188 edir. Bu heç birinə uyğun gəlmir. CH-ı COH metil spiritin emeri 32-dir. Oksigenin kütlə payını tapmaqdan ötürü oksigen 16-nı bölürəm 32-ə vururam 150% edir. Cavablarımız 1-ə C, 2-yə B, 3-ə A, Y-dir. 76-cı testdə isə birləşmə molekulunda oksigenin kütləsi 16 AKV. 16 AKV demək ki, bir dənə oksigen olsun. O B-yə uyğundur və Y-yə uyğundur. 48 AKV neçə oksigendir? 1 oksigen 16-dır. 48 16-ya böl 3 eləyir. Yəni 3 oksigen olmalıdır. C-yə uyğundur. 32 AKV, yəni 32-ni böl oksigen ayrı 16-ya 2 eləyir. Yəni 2 oksigen olmalıdır. O da D-yə uyğundur. Bu da bizim testlərimizin izahı uşaqlar. Sizə uğurlar arzulayıram. Sağ olun, bu qədər.